Bu kanal təzə də olsun. Gəldi haradı? Gəldi, yavaş yavaş gəl. Verdara. Orada taş var, verdara. Orada sarı qayadır. Orada sarı qayadır. Bunu bir yaxınlaşdırın. Bəh, bəh, buna bax ey. Buna bax ey. Bəh, bəh. Buna baxın. Topun gilizi. Bax. Birinci Qarabağdan qalmaq. Haradır qurtlar gədi? Baba bura, baba bura. Qurtlar gədi. Hə, bax görürsən bax buna gəldikdi bura. Bura birinci Qarabağ müharibəsində topxanadır. Mustafa'nın top atdığı yerdir. Hə. Bu postu. Top demək burdan qurulmuşdu. Hə, hə, hə. Hə. Birinci Qarabağ. Bax görürsən bax baba gəldik bana bax budur. Baba baba gördün bir baba. Gəldik. Hə. Qaptığı bir çürük o tərəfə. Sağ ol ağzım. Bu tərəf. Gəlin dedim, Şiş dağın ətəyidir də bu tərəfi, arxa tərəf. Gədik, gədik, eşitmişdim adam. Hə, bax, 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 bu üstündən keçdiyimiz, bax, bu gədikdir. Bax, bu düşdü yücə. Gədikdən özü aşağı düşürük. Hə, gədikdən ağız aşağı düşürük. O vaxtı belə idi də bizim vaxtımızda. Deyirdilər ki, məsələn, plan kəsin bağı. Gedirik indi biz İskəndər əminin bağı istiqamətinə. Hə, bax, bu yol odur. İndi burada sağa bir şey də görsədəcəm. Baxın qardaşlar, hı, bu da gilizdir. Bəzi birinci Qarabağ. Görməyənlər deyir ki, bu 30 il qalar bu. Deyir qardaş, faktdır da nə? 30 il faktdır. Giliz. Bu nə gilizidir, qaqa, top gil. Topun, topun. Top gilizi. Top sunar yaxın. Hə, bu da sarı qaya. Hə, bax görürsən deməli. İndi qaydanda o yolu qayda biləcəksə Şirliyə gedir o yol. Hansı? Qaydanda o bir yolu qaydarıq da, bura biraz nə. Bax burdan görsən bax bu arxı ermənilər çəkib. Deyə bunu. Hə, bunu. Burdan çəkildi düz mantarın arxasına. Qaqa o bağlar var, de camı qaqa. Deyə bax ora var ey. Onu sonradan əkiblər o şərəfsizlər ha. Bu bağı? Hə. Hə, bu bura şey idi, əkin sahəsi idi. Nə bilim, qarqıdal əkin. Bax dedi buranı deyirəm ey qardaşlar. Ba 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 ba. Hə, bunu sonra əkiləndir. Bu bura da buradan sonradan əkilmək. O Singapura, Singapura gedən nar burdan gedir. Hə. Ən güclü nar bu narın bağıdır bu dəqiqə. Ha bunu kim əkib baba? Bu kartofdur. Hə, bu kartofdur. Ayağın bağa kim baxırsınız. Bu bağ bu dəqiqə ən bərk gedən nar burdadır. Şur. Deyə baba bu. Hə, ən qəşəng. Çünki buranı suluyurlar. Görürsən axıran asadı var buranın. Görürsən aşağı tərəflərdə gilas yetişib. Amma burada hələ gilas ağarmayır. Görürsən bax. Baba gilas ağacıdır. Bax. Bu qara qayaya düşən yol oldu. Deyə baba narıq budur. Təzə narıq. İcazə verməzlər. Ha, niyə kimin nə işinə qalsın? Baba da gilas. Tabii sen o şöyle.